Hoş idi ömrümüz birci olanda. Gözlerden sevgimiz qalbə dolanda. Hərdən inciyərək ayrı qalanda. Nə sən gülə bildin, nə mən gülmədim. Deyərdik ayrılıq ölümdən bitər. Səninlə ömrümdən qəm qüssə itər. İndi ayrılmışıq, qovuşmur əllər. Nə sən ölə bildin, nə mən ölmədim. Daha ayrı-ayrı gəzib dolaşdıq. Ayrılığa məcbur dözüb alışdıq. Sevgini bölmədik, bəlkə barışdıq. Nə sən bölə bildin, nə mən bölmədim. Görüş yerlərimiz səsləyir bizi. Yaşadır bizsiz də saf sevgimizi. Yollara sərilib sevgininizi, nə sən gələ bildin, nə mən gəlmədim. Sevgisiz yaşadıq deyib gülmədik, sevgi bizə gəldi, dəyər vermədik. Eşq ilə yaşadıq, qədrin bilmədik, nə sən bilə bildin, nə mən bilmədim. Nə sən bilə bildin, nə mən bilmədim.